Əziz Azərbaycan Türk milləti və sevgili Arazniyüz müxatəbləri, başqa bir həftənin analizi proqramı ilə xidmətinizdəyim. Son günlərdə bir daha Qərbi Azərbaycanın ustandar seçmə məsələsi gündəmdədir və çoxlu bəhslərə nədən olubdur. Nədənsə nə zaman ki Qərbi Azərbaycana ustandar seçmək məsələsi mətrəh olur, bu məsələlər, bu bəhslər hər dəfə yaşanır və biz məcburuq ki, gələk bu bəhsləri burada açaq və millətimizlə bu məsələləri bir daha paylaşaq və açıqlıq gətirək. Bu, buna görədir ki, nə yazıq ki, millətimizin arxasında, Azərbaycan Türk millətinin arxasında çox ciddi tutələr və dəsisələr gedir, çox ciddi plan programlar tökülür və özəlliklə də Qərbi Azərbaycan bölgəsində bu nəxşələr, bu təhribənamələr mütəmərkiz olubdur, odaqlanıbdır və biz buna görə nə yazıq ki, Qərbi Azərbaycanda bu sorunlarla qarşı-qarşıyayıq ki, o da bizim Qərbi Azərbaycanda cəmiyyəti və siyasi dəngələri Azərbaycan Türk millətinin əleyhində təğyir vermə, dəyişdirmə çabalarıdır, təlaşlarıdır. Geçən dəfə Qərbi Azərbaycan ustandar seçiləndə Fridun Himməti adında bir şəxs aday göstərildi. Tehran tərəfindən kandid göstərildi. Buna çox ciddi təpkilər oldu Azərbaycan Türk millətinin tərəfindən və çox ciddi əksüləməllər yaşandı. Həm yerli məsullar tərəfindən, həm xalq tərəfindən. Və bu baskıların nəticəsində, fişarların, təpkilərin nəticəsində bu adam geri çəkildi. Amma çox interesan idi ki, o zaman bu Ay Fridun Himməti mətrəh olduğu zaman terror qruplarının həvadarları istər İranda, istər Türkiyədə, istər Suriyədə, Əraqda, hər yerdə çox ciddi şəkildə bir propaganda və şənlik havasına girdilər ki, bir, bilməm, İlamlı, Kürd, Qərbi Azərbaycan ustandar olur, bu bir dənə nöqtəyi ətf edir, bu çox mühüm məsələdir, filan. Bu çox interesan və calib bir qəziyyədir ki, niyə bu şəxsin adının ustandar olmağa mətrəh olması terroristi cərəyanların, həvadarlarının bu qədər xoşuna gəlir və onlar bu qədər fərqli cinahlardan, fərqli şəkillərdə bunu başlayırlar, reklam edirlər, bunun üstündə propaganda aparırlar, təbliğat aparırlar ki, hə, bu adam olsa el olar, bel olar. Nə olar? Bu Ay Fridun Himməti niyə bunun ustandar olması Qərbi Azərbaycanda bir dənə nöqtəyi ətf edir, Cümhur İslaminin tarixində bir ilk olacaq və belə-belə söhbətlər olurdu o zaman. Çünki bu adam zatən, biz hər zaman dediyimiz kimi, bizim kürdlərlə və kürd dilli xalqla və Qərbi Azərbaycanda yaşayan kürd dilli əqəlliyyətlə hər hansı bir problemimiz yoxdur. Onlar da bizim vətəndaşlarımızdırlar və dinc şəraitdə yaşadıqları sürəcə elə biz necə oranın sakiniyik, onlar da oranın sakinidirlər. Mütləq, məəlləsəf görürük ki, məntəqədə bir terror məsələsi var. Bölgədə terror örgütləri yuvalanıblar, məxsusən də Qərbi Azərbaycanda mərzlərin arxasında və zaman-zaman da Qərbi Azərbaycanın içində də bu terror örgütləri özlərini ciddi şəkildə göstərirlər və çox yaxşı bilirik ki, bu terror örgütlərinin elə ustanın içində də, Tehranda da çox ciddi dəstəkçiləri var və bu Ay Fridun Himmətinin də bunlara müttəsil olduğunu biz çox yaxşı bilirik. Çünki bu Ay Himməti uzun müddət Qərbi Azərbaycanda Sidav-ı Simanın, yəni radio-televizyonun başqanlığını elibdir. Orada rəis olubdur və biz o zamandan bu Ay Himmətini tanıyırıq ki, bu terror örgütlərinə, terror cərəyanlarına, terroristlərin həvadar cərəyanlarına nə qədər imtiyazlar verir bu Ay Himməti. O zaman bir öncəki ustandar seçimində bu Ay Himmətiyə nə isə bir şəkildə Azərbaycan millətinin təpkisi ilə və məsulların təpkisi ilə, əksləməli ilə yol verilmədi. Amma genə də bir daha görürük ki, həmən adam ki, gördülər ki, 4 il qabaq buna müsaadə edilmədi, millət buna təpki verdi, əksləməl görsətdi Azərbaycan milləti buna. Genə həmən adamı gətiriblər, istəyirlər zorla Qərbi Azərbaycana ustandar eləyələr. Niyə? İndi bir zamanda ki, biz görürük
Suriyədə və Əraqda bir dənə təsənnüi, məsnui bir dənə örgüt, bir dənə sazman çıxardıldı. IŞİD, DAEŞ adında. Bu gün də himayətlər ondan çəkildi, yavaş-yavaş dağılır. Amma bu IŞİD-in nəticəsi nə mən oldu? Kuzey Suriyədə, Şumali Suriyədə bir dənə defakto Kürt yapısı, Kürt yarı dövləti ortaya çıxdı ki, tamamən də PKK-nın kontrolunda. Yəni, %100, belə deyək də, Suriyənin Türk, PKK-nın Suriyə qolunun bir yapısıdır. Əraqda eyni şəkildə bu IŞİD-in sayəsində Kərkük kütlərin kontroluna keçdi. Yaxında deyirlər ki, istiqlal referandumu keçirəcəyik. Kərkükdə də öz-özlərinə gəlirlər, məclisdə bir qərar çıxardırlar. Və bölgədə bu Kürt milliyyətçiliyinin bu qədər üst düzeydə olduğu bir zamanda və Suriyədə biz görürük ki, bunlar Suriyəli türklərin və türkmənlərin nə qədər ciddi şəkildə onları məntəqədə silirlər, təmizləyirlər. Təl-Əbiyəzdə biz görürük ki, nə qədər Ərəb və türkmən kətləri bu PYD-nin və PKK-nın Suriyə qolunun tərəfindən təsfiyə oldu. Əraqın quzeyində, Kərkükdə nə qədər təsfiyələr oldu bu türkmənlərin əleyhində. İndi bir adam ki, bunun, bu terror örgütlərinin, bu PKK ilə və bu sözdə Kürt millətini, Kürt xalqını savunan örgütlərlə bu qədər yaxın irtibatı var və bu irtibat illərdən bəri bilinir. Bu qədər bunu israrla istəyirlər ki, bunu gətirələr Azərbaycanı qərbiyə ustandar eləyələr. Bunu yerli məsullar da bilirlər, elə bu Cümhur-i İslamının öz işləyənləri içində olanlar da bilirlər. Biz görürük ki, Urmiyanın millət vəkilləri çox net bir dilindən deyirlər ki, biz bu adam istəmirik, bu adam Qərbi Azərbaycana münasib deyil. Əvvələn qeyri-bumidir, məgər bu yekəlikdə Azərbaycanı Qərbidə, Azərbaycanda bir nəfər əqli başında adam yoxdur ki, gələ otura Urmiyanın ustandarısında məntəqənin dərdini bilə, məntəqənin dilindən anlaya, məntəqənin müşkülündən bilə, Urmi Gölü məsələsini bilə, bekarçılığı bilə, məntəqənin əqəlliyyəti, həssasiyyətlərini bilə. Nə lüzumu var gedərlər bilməm Loristandan, İlamdan bir nəfər adam gətirələr ki, ay Rəhmaniyə, Fəzliyə, Usulgərayə, Zobidər vilayətin Qulam Həlqibə duşu ola. Niyə Azərbaycanı qərbidə, Azərbaycanda, Təbrizdə, Urmiyədə bir nəfər belə bir insan yoxmu? Bunu illa ki gedib siz bir dənə nə bilim terrorist havadarı mı tapıb gətirməlisiniz? Bu Azərbaycan türklərin əleyhində oynanan ciddi bir oyundur. Çünki biz bilirik ki, Tehranda hökumət mərkəzinin içində bəlli cərəyanların, bəlli teyiflərin, bəlli məhvillərin bu terror örgütləri ilə çox yaxın irtibatları var. Bunların mənafəsi bir yerdə təlaqısı var. Bunların mənafəsi bir yerdə bir çatının altında toplanır. O da Türk və Azərbaycan düşmənliğidir. Bunu biz çox yaxşı bilirik. Suriyədə də bunu görürük. Əraqda da bunu görürük. Türkiyədə də bunu görürük. Hər yerdə. Yəni bu terror təşkilatları ilə Cümhuri İslaminin içinə nüfuz eləyən və Cümhuri İslaminin iliklərinə kimi işləyən bu Fars milliyyətçiliyi, Aryayi milliyyətçiliyinin cərəyanının tənha müştərək nöqtəsi ki var. Türk düşmənliyi, Azərbaycan düşmənliyi və bir Aryayi əmioğluluğu, qardaşlığıdır bunların arasında. Çünki biz bilirik, hökumət mərkəzdə Tehranda indi çox ciddi bir Fars milliyyətçiliyi, Aryaçılıq var ki, bunu sadəcə biz demirik, elə bir çox dövlətlər də, araşdırma mərkəzləri də hər yanda bu danışılır ki, artıq İranda təyin edici faktor İranın siyasətlərində dindən daha çox milliyyətdir, farsçılıqdır. Elə bu şiəçiliyi də bunlar farsçılığın içində yerləşdiriblər və tərif eləyirlər. Dolayısıyla burada Qərbi Azərbaycanda məxsusən türklərin həm nüfuslarının azalması, həm siyasi nüfuslarının azalması və Güney Azərbaycanın Türkiyə ilə və Quzey Azərbaycanla coğrafiyayı bağlantısının kəsilməsi həm bu terror örgütlərinin arzusudur, həm onların Tehrandakı əmioğlanlarının, dostlarının arzusudur və Azərbaycan milləti də bunun dəqiqən fərqindədir. Bunlar istəyirlər Kərkükdə elədikləri işləri və Quzey Suriyədə elədikləri işləri ki, bunu daha öncə də ayrı fərqli versiyonunda Qarabağda eləmişdilər. İstəyirlər bunlar gətirələr, Qərbi Azərbaycanda piyada eləyələr.
Azərbaycan Türk milləti bu oyunu dəqiqən görür. Biz yerli Azərbaycanlı Türk məhsullardan da əslində çox belə razı deyilik. Ay Səadət son illərdə bir az Azərbaycan və Türk sevgisi olan, öz kimliyinə, öz dilinə bağlı olan müdürlərin hamısını təsfiye elədi. Biz görürük bunu. O bir məhsullar hamısı bu və ya o şəkildə rejimə və sistemə, orqanlara yaxından bağlıdırlar. Bizim burada dərdimiz bu yerli məhsullardan müdafiə eləmək deyil. Amma ən azından bunu da bilirik ki, bu yerli məhsullar biraz da olsun Azərbaycanlı olanlar, Türk olanlar bu terror təşkilatlarının qabağında və onların siyasi və mali mafiyalarının hamilərinin qabağında biraz olsun dayanmasalar da hətta əgər müsbət nəzərləri yoxdur, mənfi nəzərləri var. Amma bu bir dənə uzun vədəli bir projenin imtidadıdır, devamıdır ki, indi bu adamlar çalışırlar, gətirirlər bizə bir dənə qeyri-bumi məntəqənin dərdindən anlamayan, məntəqənin problemini bilməyən, Urmu gölünə ürəyi yanmayan, bölgədə bekarçılığa. Yəni bu adamın tənha özəlliyi budur ki, bir, Rəhmaniyə Fəzli Vəziri Keşvərin Həlqəbəquş dostudur, qulamıdır. İki, terror örgütlərinin həvadarıdır, onların sempatıdır və onların Tehrandakı bu cərəyanların ki, istəyirlər Qərbi Azərbaycanı türklərdən alıb bu terror örgütü həvadarlarına orada yer açarlar, pay verələr. Tehranın siyasətlərini dəqiqən birə-bir nöqtə bə nöqtə icra eləyəcəyi bu adamın tək özəlliyidir. Başqa da heç bir özəlliyi yoxdur. Dediyim kimi bu adam illərcə Qərbi Azərbaycanda Sidav-Simanın rəisi oldu. O illərdə tənha ustan ki, mərkəz ustanından sonra ayrı şəhərlərində havası deyilirdi, bilməm əxbarlarda falan və ayrı şəhərləri o qədər Sidav-Simalarına meydan verilirdi. Elə bu ayı himmətinin zamanındaydı. Bu başqa heç bir ustanda bunun nümunəsi yox idi. Fəqət Azərbaycanın qərbində, mərkəz Mahabadda bu işlər olurdu və o illərdə mərkəzi Urmiyədə də, Urmiyənin Sidav-Simasında da elə bu bir çox oyunlar ki, indi burada açıb deməyə də gərək yoxdur, amma bilənlər bilirlər. Dəqiqən bu ayı himmətinin zamanında yaşandı Qərbi Azərbaycanda ki, bunun o sempatisindən qaynaqlanır. Və bunun da elə gene bir açıq örneği o idi ki, dediyim kimin terror örgütü, yəni örgütlərinə bağlı, PKK-ya məxsusən bağlı risanələr bu adamın Qərbi Azərbaycanda ustandar olacağını eşitdikləri zaman açıq aşkar şənli-şadlıq eləyirlər. Niyə? Bunun illəti nə mənədir? Niyə görə PKK bu ayı himmətinin ustandar olmasından bu qədər xoşhal olur? Həm Türkiyədə, həm Əraqda, orada, burada, həm İranın içində. Bunun illəti nə mənədir? Bir nəfər bunu bizə açıqlasın. Sonuç itibarilə, nəticə olaraq bugün Urmiyənin millət vəkilləri bundan müxalifdirlər. Urmiyənin ustandarısının, fərmandarısının, şəhərdarısının məsulları bundan müxalifdirlər. Məhəlli məsullarının hamısı bundan müxalifdirlər. Çünki bu adamın hangi cərəyana mütəmayil olduğunu yaxşı bilirlər. Onlar bizdən yaxındırlar. İllərcə o adam Urmiyədə olub. Qəşəng tanıyırlar bu adamı. Azərbaycan Türk milləti də bundan müxalifdir. Azərbaycan Milli Hərəkəti də bu qəziyyə ilə müxalifdir. Bu qəziyyə Qərbi Azərbaycanda cəmiyyəti və siyasi müadilələri türklərin əleyhində dəyişdirilmənin ən əsli həlqəsidir. Yəni ustanda ən üst məqam ustandarıdır. Sən onu gətirib verəndə bir dənə terror həvadarına da zatən ustan bunların əlinə keçmiş olur. Biz buradan Tehranda bu naxışları oturub tökənlərə, çünki elə ki deyilir, yaxın 3-4 günün içində bu adam istehlam olacaq. Heyət dövlətdə bu qəbul ediləndən sonra bunu iblağ eləyəcəklər. Buradan bu huşları veririk. Tehranda oturub Qərbi Azərbaycana naxışa çəkənlərə, ziddi Türk və ziddi Azərbaycan dəsisələr, toğtələr yaradanlar və yürüdənlərə Azərbaycan Türk milləti bunu heç vaxt qəbul eləməyəcəkdir. Bu qəziyə necə ki Urmu gölündə bunu demişdik biz və millətimiz də bunu sabit elədi və genə də eləyəcəkdir.
Urmu Gölü Qərbi Azərbaycana və Azərbaycana bir ölüm-qalım məsələsi idi. Millətimiz bunu xiyabanlarda göstərdi. Bu qəziyyə də, yəni bu terror örgütlərinin siyasi müadilələrdə bu qədər qabağa çəkilməsi, bu qədər üstünlük verilməsi də Azərbaycan Türk millətinin və Milli Hərəkatın bir qırmızı xəttidir. Bu xətti ayaqlamağa çalışmayın, bu iştibahı eləməyin. Yoxsa Azərbaycan Türk milləti məcbur olacaqdır ki, öz haqqı difai məşruundan istifadə eləsin və artıq xiyabanlarda sizə cavab versin. Çünki nə yazıq ki, görünür ki, bəzi məsullar məntiq dilindən çox da belə başa düşmürlər, anlamırlar və ancaq bunlarla öz dillərindən danışmaq lazımdır. O da budur ki, artıq millətə burada hüccət tamam olur, məcbur olur ki, öz difai məşru haqqından istifadə eləsin bu faşistlərin qarşısında ki, göz tikiblər Azərbaycanın torpaqlarına, Azərbaycanın tarixi varlığına, namusuna və Azərbaycanın birlik və bərabərlik və torpaqlarına. Beləliklə, sayın izləyicilər, sayın dinləyicilər, bu proqramı başa çatdırıram. Bu məsələdə əgər gene də lazım olsa, gene də danışacağıq, gene də yazacağıq, gene də deyəcəyik. Mən bütün buradan Araz News TV ekibi olaraq və Azərbaycan Milli Dirəniş Təşkilatı olaraq bütün milli fəallarımıza buradan elan eləyirəm ki, bu qəziyyədə çox diqqətli olsunlar. Bir terror havadarı ustanlarının Qərbi Azərbaycanda, Urmiyədə ustanlar yapılması, edilməsi bizim üçün, Azərbaycan Türk milləti üçün tarixi, strateji bir itki olacaqdır. Bunun hər nə bahasına olur olsun qarşısında durmalıyıq, təpkimizi verməliyik. Millət və dünya bu təpkini görməli və eşitməlidir. Çox sağ olun, əsən qalın.